Türkmenistanın prezidenti Gurbanqulu Berdiməhəmmədov öz postunu tərk edəcəyi, ancaq parlamentin yuxarı palatasının rəhbəri kimi qalacağını açıqlayıb. Bununla əlaqədar martın 12-sində növbədən kənar prezident seçkilərinin keçiriləcəyi bildirilib. Prezidentin belə qərar almasına səbəb kimi səhhətində yaranan problemlər göstərilir. Həmçinin Gurbanqulu Berdiməhəmmədov çıxışında qeyd edib ki, bu qərara gəlmək onun üçün çətin olsa da, vəzifəsini gənc nəslə ötürməyin tərəfindədir. Türkmenistan'da siyasi sistemin formatlaşması prosesi son 5 ildir devam edir. 2021-ci ildə ölkə parlamenti bir palatalı sistemdən iki palatalı sisteme keçirildi. Ölkədə başnazir institutu formalaşdırıldı və başnazir institutu başnazir təyin olundu. Bu proseslərin məntiqi davamı kimi ölkədə siyasi hakimiyyətin formalaşmasının yeni mərhələsi kimi növbədən kənar prezident seçkiləri və cari prezidentin siyasi səhnədən qismən çəkilməsi, kölgəyə çəkilməsi prosesini labüd edirdi. O yüzden Türkmenistan'da bugün növbədən kənar prezident seçkilərinin elan olmasının Qazaxıstan hadisələri ilə bağlamaq doğru deyil. Prezidentin birdən-birə belə ciddi qərar verməsi isə ağıllarda bəzi suallar yaradıb. Bəzi ekspertlər bunun sıradan bir prosedur olduğunu düşünsə də, digər qism ekspertlər hesab edir ki, Qazaxıstanda yaşananlar Gurbanqulu Berdiməhəmmədovu narahat edib. Gurbanqulu Berdiməhəmmədov əslində bu varis əməliyyatı ilə iki məsələyə nail olmasıdı. İslam Kərimov öz yerinə qızını hazırlayırdı, amma daha sonra qəfil vəfat elədi və vəfat etməyə yaxın artıq qızı həbs olunmuşdu və bundan sonra onun ailəsi artıq həbsxanada keçirir ömrünü. Digər bir üsul isə Nazarbayev həyata keçirməyə çalışdı. O sağlığında yerinə başqa bir prezident təyin edərək özü Təhlükəsizlik Şurasının sədri oldu. Bu şəkildə ölkəni idarə eləməyə çalışdı. Burada da Rusiya Qazaxıstanda bir dövlət çevrilişi edərək Tokayevi, əslində Nazarbayevin prezident təyin elədi Tokayevi gücləndirdi. Nazarbayevi devirdiler və daha sonra Azərbaycan qohumları digərləri ölkədən qaçmaq məcburiyyətində qaldılar. Dün bunları görən Türkmen başı öz sağlığında bu varis əməliyyatını həyata keçirmək istəyir. O düşünür ki, əgər o öldükdən sonra bu həyata keçərsə, o zaman onun ailəsi də eyni aqibətlə üzləşə bilər və yaxud başqa bir məqamda ona qarşı bu cür dövlət çevrilişi həyata keçirilə bilər. Məlumdur ki, hazırda dünyada çox ciddi proseslər gedir. Ukrayna məsələsi ilə gərginlik səngimək bilmir. Belə bir proseslərin fonunda Türkmenistan kimi bir ölkədə bu məsələnin gündəmə gəlməsi isə heç şübhəsiz əbəs yerə deyil.